Xəbər verdiyimiz kimi, dünən Londondakı Azərbaycan səfirliyinə dini ekstremist qrupun üzvləri hücum edərək binanı ələ keçirib Azərbaycan bayrağını endirmişdilər. İnsidentin qarşısı London polisi tərəfindən alınaraq ekstremist qrupun üzvləri həbs edilib. Bəs bu ekstremist qrupun üzvləri kimlərdir? Belə ki, onlar özlərini Mehdinin xidmətçiləri adlandırırlar və təşkilatları da elə məhz bu cür adlanır, Mehdinin xidmətçiləri birliyi. Təşkilatın əsas ideoloqları İraq mənşəli Şirazi ailəsidir. Onların içərisində ən nüfuzlu din xadimi isə Seyid Sadiq Hüseyni Şirazidir. O, 1942-ci ildə Kərbəlada anadan olub. Kiçik yaşlarından görkəmli Şiyə ilahiyyatçılarının rəhbərliyi altında təhsil alıb. Əsas müəllimləri isə atası Mirzə Mehdi Şirazi, böyük qardaşı Məhəmməd Şirazi, Məhəmməd Hadi Milani və Məhəmməd Riza İsfahanidir. Sadiq Şirazinin rəhbərliyi ilə İraq, İran, Suriya, Küveyt və digər ölkələrdə çoxlu təşkilatlar, fondlar və mərkəzlər fəaliyyət göstərir. Kiçik qardaşı Ayətullah Mücətəba Şirazi kimi Sadiq də İranın hakim rejiminə müxalifətdə olub. Şirazilər mənşəyini Məhəmməd Peyğəmbərdən götürən ailədən sayılır və müsəlman dünyasında ilahiyyatçılar arasında nüfuzlu sülalələrdən hesab edilir. Şirazi ailəsinin tanınmış nümayəndələri isə bunlardır. 20-ci əsrin əvvəllərində İraqda Britaniya nüfuzuna qarşı mübarizə aparan tütünçülük hərəkatının rəhbəri Mücəddin kimi tanınan Məhəmməd Həsən Şirazi. 1920-ci il İraq inqilabının dini lideri Məhəmməd Tağı Şirazi. Nəcəfin nüfuzlu Şiə rəhbərlərindən və Şeyx Əl-Ənsarinin ən yaxşı tələbələrindən biri sayılan Əli Şirazi, İsmail Şirazi, Əbdülhadi Şirazi, Mirzə Mehdi Şirazi, Şiə dünyasında böyük nüfuza malik Məhəmməd Şirazi, Həsən Şirazi, Dəməşqdə, Həvza Əz Zeynəbiyyə təşkilatının qurucusu Livanda, İraq xüsusi xidmət orqanları tərəfindən öldürülüb. Adları çəkilən şəxslərin hamısı böyük Əyətullah tituluna malik olublar.